Diasporla İş üzrə Dövlət Komitəsində Milli Lider Heydər Əliyevin anadan olmasının 96 illiyi qeyd edilib. Tədbirdə çıxış edən komitə sədri Fuad Muradov Ulu Öndər həyat və yer fəaliyyətindən Azərbaycan diasporunun formalaşmasında əvvəlsiz rolundan danışıb. O bildirib ki, Heydər Əliyev ulu biçilik fəaliyyətinin əsas istiqamətlərini və perspektivlərini daim diqqətdə saxlayıb. Xaricdə yaşayan soydaşlarımızın vətənə bağlılığını təmin edən azərbaycançılıq ideologiyası da məhz onun adı ilə bağlıdır. Fuad Muradov bildirib ki, Milli Lider xarici siyasətin strateji hədəflərini müəyyənləşdirərkən xaricdə formalaşdırdığı diaspor və lobinin gücünü əsas götürüb. Ulu Öndər Heydər Əliyev Sovet İttifaqı zamanında ən məşhur Azərbaycanımız oldu. Bugün bizim komitədə müxtəlif ölkələrdə məşhur Azərbaycanlarla bağlı araşdırmalar aparır, onları Azərbaycan cəmiyyətinə təqdim edir. Və çox gözəl bir halda ki, o zamanlar ən tanınmış bizim Azərbaycanımız məhz Ulu Öndər Heydər Əliyevimiz oldu. Bu günləri dünyada yaşayan Azərbaycanlar bütövlükdə Azərbaycanda gedən prosesləri dəstəkləyirlər. Bu günləri xaricdə yaşayan Azərbaycanlar Azərbaycanla fəxr edirlər. Mən inanıram ki, Ulu Öndər Heydər Əliyevin irsi hər zaman qorunacaq. Biz buna tam əminik və bu istiqamətdə gənclərə də maarifləndirmə işi aparmaq çox vacibdir.